Yeni koronavirusun əmələ gətirdiyi xəstəliyi 4 mərhələyə bölmək mümkündür. 1-ci mərhələ 7 gündən 10 günə qədər davam edir. Bu sözləri Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İradə Hüseynova deyib. Onun sözlərinə görə xəstəlik ilkin dövrdə adi soyuqdəyməni xatırladır. COVID-19 aşağı tənəffüs yollarını yoluxduraraq pnevmoniyaya səbəb olur. Situasiya 9-cu gündən başlayaraq 14-cü günə qədər davam edən müddətdə kəskin dəyişir, çünki bu vaxt epitel hüceyrələrinin zədələnməsi prosesi başlayır. Tənəffüs yollarında mikroorqanizm izimlərin və bakteriyaların kolonizasiyası baş verir. Bu isə xəstəni ölümə doğru aparan mərhələdir. Xəstəlik həmin mərhələdə nəzarət altına alınmasa, infeksiya yoluxmuş insanda kəskin tənəffüs çətinliyi sindromu və ya kardioqen olmayan ağciyər ödəmi başlayır. Bu zaman insan süyni tənəffüs aparatına qoşulmadan yaşaya bilməz. Xəstəliyin 4-cü mərhələsi isə immunosupressiya dövrüdür. Bu insanın anadan gəlmə və qazanılmış immunitetinin zədələnməsi deməkdir. O bildirib ki, gələcək tədqiqatlar koronavirusun dəyişikliklərini, mutasiyaları aşkərə çıxarmağa həsr olunmalıdır. Mümkün qədər proqnozlaşdırmağa istiqamətləndirməlidir və vaksin hazırlanmasına xərclənən çox böyük həcmdə vəsaitin əhəmiyyətli bir hissəsi məhz bu cür araşdırmalara yönəldilməlidir. Koronavirus infeksiyasına qarşı mübarizə vətəndaş-dövlət işbirliyini, yaxın əməkdaşlığı tələb edir. Azərbaycan belə bir həmrəyliyinin təcəssümü kimi nümunə göstərə bilər.